Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Mənsumov dünən azadlığa çıxdıqdan sonra özünün Instagram səhifəsinə yazı yazıb. Yazının olduğu kimi təqdim edirik. Stat. Azadam, şərt olsa da azadlıqdayam. İlk gündən deyirdim ki, günahsızam. Dayanmadan təkrarlayırdım ki, terrorçu deyiləm, olmamışam və heç vaxt olmayacağım. Hər zaman sözümlə və əməlimlə dövlətimin yanında olmuşam və bundan sonra da olacam. Heç kim və heç nə məni bu yoldan döndərmək gücündə deyil. Bugünə qədər dəstək məktubları, zəngləri, mesajları ən kiçik işi ilə belə yanımda olan hər kəsə təşəkkür etmək istəyirəm. Analar, bacılar, qardaşlar, dostlarım. Hər birinizi bir daha tanıdım, hər birinizin sevgisini gördüm və hiss etdim. Əlbəttə, çox çətin və çox yorucu bir dövr yaşadım. Gah sevindi, gah da kədərləndi. Gərgin anlarımız da oldu, amma tək bütün çətinliklərin sonu gözəl olsun, inşallah. Haqq qazansın, şər böhtan deyil. Satqınları və xəyanətkarları isə Allaha tapşıram. Dualarınız bizimlə olsun. 12 aylıq ayrılıqdan sonra ailəmin əhatəsindəyəm. Atam və anam üçün çox darıxmışdım. Ailəm, övladlarım üçün çox darıxmışdım. Palmalı ailəsi üçün çox darıxmışdım. Ayrıca 350 gün yanımdan bir gündə ayrılmayan, mənə inananlara, xüsusilə haqqımı savunan vəkillərimə təşəkkürümü bildirirəm. Mənə inandınız, məni qorudunuz, 350 gün sirdaşım oldunuz. Hər birinizə təşəkkür edirəm. Statın sonu. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.